Miami'de beynəlxalq sərgide ilk mükafat almış Azərbaycanlı yazıcıya məxsus kitab və müəllif özü danışacaq. Rövşən Abdullaoğlu. Miami'de qızıl mükafatı almamışdan əvvəl bu kitaba bizim xalqımız dəyər verdi və ölkədə ən çox satılan kitablardan oldu. Bu bizi ilhamlandırdı. Ondan sonra qərara gəldik ki, kitab tərcümə olunsun və bunu dünya ədəbiyyatı sırasına bizlər daxil edək. Kitab tərcümə olundu və Miami'de qızıl mükafata layiq görüldü. Cavab, sən neynirsən? Hə? Sən neynirsən? Kitab oxuyuram, deyən görüm də, Hellas, gecələdin məni. Zəmən, Demen on the Rails kitabını oxuyuram, neynirəcəm? Azərbaycan dilində versiyası da var.